Müğənni Xatirə İslam yayımladığı video ilə gündəmə gəlib. Görüntülər ifaçının avtomobilində lentə alınıb. Xatirə maşında geyimini dəyişərkən onu lentə alıblar. Bir toydan o birinə stres deyə Xatirə paylaşımında yazıb. Xalq artisti Nəzakət Teymurova və aparıcı Ceyran Rəhimova istirahətə yollanıb. İki tanınmış sima dincəlmək üçün Türkiyənin Antalya bölgəsini seçiblər. Orada ən bahalı otellərdən birində qalan müğənni və aparıcı fotolarını Instagram izləyiciləri ilə bölüşüblər. Ceyran Rəhimova paylaşımına rahatlıqla tapılan huzur həyatın ən qiymətli hədiyəsidir sözlərini yazıb. Qeyd edək ki, Ceyran Rəhimova açıqlamasında səyahəti Nəzakət Teymurovaya ad günü hədiyəsi etdiyini deyib.